Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala eşrefil enbiya vel murselin. Ala nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Rabbimize şükürler olsun. Uca Allah Teala bizleri yeniden güzel bir ilim meclisine topladı. Çünkü ilim meclisi mecalisi melaike. İlim meclisleri meleklerin meclisidir. Yani melekler ancak ilim meclislerine gelirler. Başka yerlere gelmezler. Eğer Allah Teala bizi bunu kısmet edipse bu Rabbimizin böyle bir hikmetidir. Allah Teala bizim acizliğimize göre yani ibadetlerimiz az, zikrimiz az, duamız az. Bununla beraber Allah Teala'nın rahmetindendir ki bizleri ilim meclisine toplar. Çünkü ilim meclisi meleklerin meclisidir. Peygamberimiz bir gün geç çıkır, görür ki sahabeler mecliste otururlar. Deyir ki Allah, yani Ərəblər belə deyərlər. Neyin için oturmuşsunuz burada? Deyirlər, ey Allah'ın Resulü, oturmuşuz ancak zikr eləmək üçün, xatırlamaq üçün. Deyir, başka şeyə oturmamışsınız ki? Deyirlər, yox. Peygamberimiz deyir ki, mən sizə töhmən altına bırakmaq üçün bunu demirəm. Yəni sizə şək şübhən yoxdur. Sadəcə deyir ki, Cəbrail əleyhissalam gəldi və belə müjdə, altına belə müjdə gəldi ki, Allah Teala sizinlə mələklər önündə fəxr edir. Bu nəyə aiddir? Elm məclisinə aiddir. Yani düşün, başka yerde de olabilirdin. Ama Allah Teala sana bunu kısmet edipse buna göre Allah'a şükretmek lazım ki Allah Teala ilim meclisinde iştirak edilmeyi kısmet ediyor. Yani acizliğimize göre günahlarımız çok, ibadetlerimiz az. Bununla beraber Allah Teala kısmet edipse bu Rabbimizin en büyük nimetlerinden birisidir ki ilim meclisinde iştirak etmeyi meleklerin meclisidir ve melekler orada oturanlar için dua ederler. Uca Allah Teala sonumuzu güzel eylesin. Biz evvel götürmüştük. Peygamberimiz sallallahu aleyhi ve sellem xəlifələrindən birinci Ali ibn Əbi Taliblə onun həyatı haqqında, gözəl həyatı, Əbu Bəkir Siddiq. Bir də var şəhidül mihrab. Deyirlər ki, mihrab şəhidi. Nə deməkdir mihrab şəhidi? Yəni namazda ikən vurulub, namazda ikən suiqəstə uğradı Ömər ibn Xattab radiyallahu anhu. Və sonra nə elədi? Bir neçə gün sonra dünyasını dəyişdi. Ona deyirlər ki, mihrab şəhidi. Subhanallah. Baxın, bu xəlifələr haqqında gözəl bir sözlə başlamaq istəyərdim. Bu da əlbəttə ki, bu dört xəlifəyə güldü məmləkət. Baxın, gör nə gözəl sözdür. Hər ev dört divarla qurular əlbət. Hər bir evin deyir, dört dənə divarı var. Bu dörtlük birləşdi qoca dünyada. Subhanallah. Bu dört bucaq evi döndərdi dağda. Bunu kim deyir? Yaxşı da xatırlayaq, Nicam-ı Gəncəvi. Allah onlara rəhmət eləsin. Nə gözəl vəsf eləyir. Yəni, bu dört dənə xəlifə İslamın nəyidir? Divarlarıdır. Bunlardan birisi yıxılsa İslam yıxıldı. Ona görə İslam düşmənləri çalışırlar ki, nəyi yıxmağa? İslamın divarlarından. Ona görə başlayırlar kimlərdən? Sahabələrdən. Çünki sahabələr bir-birinə ayırsa bu dört dənə xəlifəni, Raşid xəlifə, Əbu Bəkir Siddiq, Ömər ibn Xattab, Osman ibn Affan, Ali ibn Əbi Talib, onlar bir-birinə ayırsa İslamın divarları yıxılır. Ona görə İslamın düşmənləri nəyə çox çalışırlar? Rasulullah sallallahu əleyhi və səlləm sahabələrinə dil uzatmaq, onları bir-birinə ayırmaq, hansı ki onlar bir yerdə olublar. Kim bu dört divarı yıxmaq istəyərsə, cəhənnəmin divarının altında qalacaq. Yəqinliklə bilsin.